Salam uşaqlar. Bu günlərin biz sizinlə çevrə birinci hissədən bəzi sualların həllinə baxacağıq. Elə 15-ci sualla başlayırıq. 15-ci sualda bizə nə deyib? Konsentrik iki çevrədən danışır. Əvvəlcə konsentrik iki çevrəmiz nədir? Mərkəzləri eyni olan və radiusları fərqli olan iki çevrə deməkdir olur. Mərkəzləri eyni, amma radiusları fərqli olan iki çevrədən danışır. Və bunların radiuslar nisbətləri, kiçik radiusuna R desək, balı kiçik R, böyüğün radiusuna böyük R desək, böyük R'in balaca R'in nisbətini bizə veribdi nə? 7-nin 4-ə veribdi. Demək biz bunların yanlarına X yazsaq, böyük R'imiz 7X, kiçik R'imizə nə tapacaqsınız? 4X. Bunların fərqi qalınlıq deməkdir. Qalınlıq, yəni halqanın bu hissəsi başa düşülür. Bu hissə qalınlıqdır, yəni belə deyək. 7x-dən 4x çıxanda qalınlığımız olub nə qədər? 6. 3x-imiz 6-dırsa, x-imiz nə qədərdir? 2-dir x-imiz. X-imiz 2-dirsə, bizə kiçik çevrənin radiusu lazımdır. O da 4x olduğu üçün 4-ü 2-yə vuracaqız. Cavab edəcək nə qədər? 8. 8 hansı variantdır? Y variantı. Keçdik növbəti sualımıza. 19-cu sual. Çevrə xaricindəki nöqtədən çevrə üzərindəki ən uzaq nöqtəyə qədər məsafə 18 santim verilib. Bu nə deməkdir? Yəni A nöqtəsindən C nöqtəsinə qədər məsafə 18 santimdir. Yəni AC-miz bizdə 18-dir. Bizə ən yaxın məsafə dediyi zaman A nöqtəsindən B nöqtəsinə qədər məsafə başa düşülür. 4 santimdir. Çevrənin radiusu lazım olduğu üçün bura R. R deyə uşaqlar bura görürsünüz. Biz R-i tapmalıyıq. Ona görə də AC-miz toplamda AB plus 2R-dir. Yəni 4 plus 2R olduğu üçün AC-mizin özü də 18 olduğu üçün o da 4 plus 2R-ə bərabər olduğu üçün buradan artıq 14-ümüz bərabərdir. Tapacaqsınız 2R-ə. R də buradan olacaq nə? 7. Demək, çevrənin radiusu nə qədər imiş? 7 imiş. O da bizdə C variantı. Keçdik növbəti 21-ci suala. 21-ci sualı bizdən nə soruşur? Deyir ki, 21-ci sualı bizə deyib ki, radius nə qədərdir? 7.5-dir. İndi mən sizə bu hissənə baxdığınız zaman şəkli biraz böyüdürəm ki, tam görə bilək. Bu şəkildə uşaqlar, radiusu bizə 7.5 veribsə, buradan bura məsafəni görürsəri aldı, bura 7.5-dir. Çevrənin mərkəzindən AB vətərinə qədər məsafə isə buradan bura məsafə deməkdir. Bu məsafəni bizə verib nə qədər? 4.5. 4.5 də bu məsafəmizdir. İndi biz qayda bilirik ki, uşaqlar, çevrənin mərkəzindən vətərə endirdiyimiz perpendikulyar vətəri 2 bərabər S bölür. 2 bərabər S bölürsə AB-miz nə qədərdir bizdə? 2x-dir. X-i nəyini taparıq? Pifagorla taparıq. X-in kvadratı bərabərdir. 7.5-in kvadratından çıxarsız nəyin kvadratını? 4.5-in kvadratından çıxarsız. 4.5-in kvadratından çıxarsız. Burada nə alacaqsınız? 7.5-dən bir dəfə 4.5-i çıxırıq. Çıxanda 3 alırsınız. Toplayanda isə 12 alırıq. X kvadratımız bərabər 36-ya. X də bərabər neçə eləyəcək? Buradan 6 eləyəcək. X-imiz 6-dırsa, bizə də AB lazımdır. AB-miz də olacaq bizim 2X. Yəni olacaq AB bərabər 2/6, 12 olacaqdır. Variant A variantı. Keçdik 5-ci sualımıza. 5-ci sualda radiusları, 5-ci sualımızda radiusları 8 və 5 olan çevrələr xaricindəki nöqtə toxunur. Radiusları 8 və 5 olan çevrələr xaricdən toxunur. Bu nə deməkdir? 2 dənə çevrə çəkirik olar. Baxın, bu balaca çevrə, bir də böyük çevrə. Birinin radiusu 8-dir. Digər radiusu nə qədərdir? 5-dir. Bunlar xaricdən toxunur.